təxminən 3 həftə qabaq özümdə danışmağı necə öyrəndim. Səslərlə tanışdıqdan sonra insanları cəlb etməyi öyrəndim. Leyla Tağıyeva deyir ki, çoxları onun bu bacarığına inanmır. Mən gedinə istəyirəm ki, yəni Aslında bu mənim özümə də qəribə gəldi ki, məsələn, dodaqlanan saitləri dodağın ümumiyyətlə istifadə etmədən necə deyə bilərəm? Sadəcə normal danışıqda olan bütün proseslər ağız boşluğunda baş verir. Amma yəni təbii ki, dil, dişlərdən istifadə olunur da, əks halda hərfləri demək mümkün olmaz. Ağız bağlı olduğu üçün nəfəs ala bilmirəm, ona görə ağzımı şişirdirəm. Dişlərim sabit qalır, diş tərəfim yalnız dil tərəfidir. Leylanın bacarıqları bununla da uyğunlaşmır. Otay Çarzı bəfələ deyir, dişlərini tərpətmədən də danışır, mahnı oxuyur. He klinən gecələr yata